əziz dostlar, mən Emin. Bugün sizlərlə ilk Azərbaycan lisəsi videomu çəkirəm. Xəritəmiz Luxri, əlimdə CD2010 Gold var. Dedim, imkan verirdiniz bir video giriş edərdim. Nəysə, mən buradan gedim. Burada bir dənə sürpriz hazırlayacağım. Əgər gələn olsa gəlir. Tam kafadan. 9 canla qalsa axır ki vura bildi. Gizlənsəydim əslində daha məntiqli olardı məncə. 3 kişi. Çox gözəl 9 canlı adam vurdu. 4-ə 1. Gözəl. Buradan adam gəlir. Söz ağzından ayrıldı. Allah. Bu arada həmin adam bomba ilə öldürə bildim. Xəbəriniz olsun. Çox gözəl bu əli də aldıq. Davam. Tamam, hadi gidelim. Mən uzundan gedim. Başda qaraş biliyorsun çəkirəm. Kafadan gəlir deyəsən. Həcə yox, vurma. Sizə bir də bomba atışı göstərim deyəsən, belə idi. Dəqiq yadımda qalmıyıb, amma elə olmalı məncə. Hədi, oturdular, amma ölmədilər. Çox heyif. Çəkir. Qazı. Uzunlar girə bilsəydi yaxşı olardı. Allah. Bu əli qaldıq, yenə də o bombanı atmaq istəyirəm. Belə. Görmüş, patladı. Heç kim olmasa da. Bilsəydim buradan atardım. Nəysə. Atı mənim məzələnli. Sənin mən. Hayda, o adam alıblar. Bir. Necə tez gedək vaxt. Harun gidiyor. İki kişi. Vay ya işte. Ne olmaz ki. Allah, o da C5 var. Bomba kurdu. Neysə, davam edək. Dokuzunda adam var. Qasini ağzımız atdıq, mən o bilmirəm. Kırmızı takım kazandı. Nəysə, belə idi. Sağ olun dostlar. Nəysə dostlar, bugünkü videomuzda bu qədər idi.
yaxşı oynaya bilməsəm də sizlərə bu silahı tanıtmaq istədim. Özünüzə yaxşı baxın, sağ olun.